Brüssel görüşündə hərbi pakt imzalanmasa da Ermənistanı təxribatlara həvəsləndirən müqavilələr bağlandı. Sədası isə gecikmədi. Ermənistan yenə silah əl atdı. Azərbaycan Dövlət Başçısının xəbərdarlığı özünü çox gözlətmədi. Türkiyənin sabiq Xarici İşlər Naziri ilə görüşdə ABŞ, Avropa İttifaqı və Ermənistan arasında Brüsseldə keçirilən üçtərəfli görüşə toxunan Prezident İlham Əliyev bildirdi ki, bununla Cənubi Qafqaz üçün növbəti təhlükə mənbəyi yaradılır. Bəli, Azərbaycan Prezidentinin bu açıqlamasından saylı saat keçməmiş Ermənistan istiqamətindən mövqelərimiz atəşə tutuldu. Bəs bu təxribatı törətməkdə Ermənistanın məqsədi nədir və nəyə hədəflənib sualının cavabı isə çox sadədir. Bu atəşi körükləyən lərdən üz və söz alan rəsmi İrəvan regionunda qarşılıq salmaqla sülhdən qaçmaq istəyir və revanşist xəyallarla yaşayır. Bu konferans öncəsi bu təxribatların izlənməsi də, ümumiyyətlə bu təxribat ritorikasına qərbin töhfələrinin olması da, istər bəyanatlar formasında, istər praktika addımlar formasında Ermənistanın cəsarətləndirilməsi də göstərir ki, qərb bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünün təminatından sonra Cənubi Qafqazda yaratdığı yeni reallıqları qəbul edə bilmir. Həmin yeni reallıqlar bir mənalı şəkildə bölgədə sabitliyin, dayanıqlılığın formalaşdırılmasıdır ki, bu halda artıq bugünə qədər işğalçılıq faktoru üzərində bölgədə at oynatmağa çalışan qüvvələrin ayaqlarının məhdudlaşdırılması ilə, addımlarının məhdudlaşdırılması ilə bağlıdır. Ermənilər regionu yenidən qan çanağına döndərməyə hazırlaşırlar. Görünən və gəlinən nəticə budur. Belə görünür ki, tarixdən dərs almayanlara yeni bir dərsin verilməsi qaçılmaz olacaq. Özlərindən küssünlər. Bir də onlara ümid verən ağalarından. Bətorə Nəbiyeva, Nadir Cəlilov, Space.